Biz Binəqədi rayonu Binəqədi qəsəbəsi, Azərkənd Kimya Tikinti İdarəsi, məcburi köçkün, Azərkənd Kimya Tikinti İdarəsində yaşayan məcburi köçkünlər. Biz öz şikayətimizi bildirdik ki, bizə Rövşən müəllim şəffaflıqla bizə dedi ki, dekabr ayında onun qəbulunda olduq. Bizə dedi ki, gedin, mart ayında sizi evlə təmin eləyəcək. Bizim mart ayında biz də getdik, bu Kürdəxanın açılışı olandan sonra getdik, biz müsibətlə, dava ilə, qırğınla girdik Rövşən müəllimin qəbuluna. Bizə dedi ki, Kürdəxanı dolub, yerimiz yoxdur. Gedin may ayında gələrsiniz, sizi qəbul eləyərik. İlk mərhələrdə Eldar Zeynalov bizə dedi ki, məktub göndərib bizə. Qobuda 1200 ailəyə ev verilib, 1200 ailənin çoxunun qapısı bağlıdır, imkanlı adamlara ev verilib, çoxu kvartirant qalır. Bizim kimi buna bax, yazıq yüzüklər də qalıb ələyək altında. Bax, bu uşaq minir traktorun üstünə, uşaqdır da, ələyək uşaqdır, nadin uşaqdır. Yıxılırlar, başı partir, gözü partir, böyle olmasa biz də insan kimi yaşamağı istəyirik. Selin suyun içində biz, suyun içində, selin içində yaşayırıq. Gəlsin, bizi də yaşasınlar. Bir dənə nümayəndə gəlsin. Bizi də nəzərə alsınlar. Vəziyyətlə bir tanış olsun. Bizim evdə ninolimi qaldırırsınız. Ninolimin altından qarışqalar, soxulcanlar çıxır. Gəlsinlər, baxsınlar. Suyun içərisində ninolimi qaldırırsan, elə bilirsin bir vannora su dökülür. Şəraitsizlikdən yolun qırağımda mənim 12 yaşımda qız evladımı maşın vurdu. İndi o qız evladı 12 yaşımda uşağım. Gündə 4 dəfə insulin tətbiq eləyiblər o uşağa. Nə deməkdir? Nə deməkdir? Bunu ala, gəlmişik Nazirlər Kabinetinə, sağ olsunlar, Musa müəllimin qəbulunda olmuşuq. Çox yüksək səviyyədə bizi qarşılayıb, bu da bizim məktubumuzun, ərzəmizin, şikayət ərzəmizin cavabı. Amma bunu komitədə icra eləyən yoxdur. Zeynalov Eldarın bizə göndərdiyi məhlədə. Deyirlər ki, şəffaflıq, tam şəffaflıqla. Birinci mərhələdə. Bu birinci mərhələ deyil ki. Orada neçə ailə var? 22 ailə. Hansı rayon? Bütün qarışıq. Qarşıdan var, Şuşadan var, Füzulidən var, Ağdamdan var. Hər yerdən var. Hər yerdən var. Gedirik bizi kabinetdən qabırlar. Bax, suyun içindəyim. Yağış yağdı, qış oldu, biz suyun içində. Gəlsin hansı? Gəlsin, baxsınlar, biri gəlsin. Gör, biri gəlsin. O maşın yerə düşəndə mənim körpə nəvəm var. Nə gecəsin, nə günəsin. Hamısı maşını traktorun maşının yaxın altında. Qapıdan çölə çıxmalıdır. Bir tərəfimdən naroj işləyir. Səsindən nə gecə, nə gün. Mən yata bilmirəm. Xəstəmizi aparıb qonşulara təsəlim. 30 ildir, az məsafə deyil. Uşaqlarımızın hamısı xəstədir. Körpə uşağımız mənim xəstədir. Deyirlər ki, hər yana əvzələyirlər, hər yana qəbul eləyirlər. Şəffaflıq dediyiniz nədir? Şəffaflıqla tam şəffaflıqdır. Təmin olunur qaçqınlar. Bu şəffaflıqla təmin elədiyinizi bu ehtiyacı olan məcburi köçkünlərə verim də. Bu ehtiyacı olmayanlara verib faqları niyə bağlı saxlayırsınız? Bəs onu Allah götürər, körpə uşaqlar suyun içində. Gələcəyin, hər evdə gələcəyin bir əsgəri var. Qurban olun, bunun sağlamlığını gərək biz valideynlər təmin eləyək. Bu dövlət təmin eləsin ki, səhər üçün bu uşaq geçsin, vətənin xidmət eləyə bilsin. Mənim evladımın ciyərlərinə su yığılıb, o səhər gedib nə xidmət eləyəcək? Bəs qəbulda nə dedilər sizə? Qəbulda dedilər, gedin Rövşən müəllimə. Məktubda yazılıbdır ki, ilkin mərhələdə təmin, köçürülmə təmin olunsun. Bu ilkin mərhələni mən deyirəm ki, Kürdəxanın açılışında Rövşən müəllim şəxsən dedi ki, Kürdəxanı açılsın, sizin köçürülməyinizi mən təmin eləyəcəm. İndi də bu oyuna qoya bilmirik. İndi də deyilir, gedin o sözü deyib, biz vermişik də, məktub yerini vermişik ki, komitə təmin eləsin, komitə də təmin eləmir. Komitə təmin eləmir. Sənin yerdin. Ağalar. Ağalar bizi alladı aşağıda. 60 yaşımız var. 60 yaşında kadınları ağalar aşağıda saxladıb. Çıxam yuxarı görəm ağalar gedib oturubdu. Orada çay, pür rəngi çay, armudu stəkanda. Və sən dedin ki, gedirəm Rövşən müəllimə taklat eləyəm, sizi qəbul eləsin. Və sənin yazığın gəlmir. Biz şəkər adam, xəstə adam. Saat 10-dan saat 7-dir. Biz burada gözləyirik, ayıb döyür. Ondan sonra durub gedib, gəlib verir ki, rəis dedi ki, evzat yoxdur. Bizim vəziyyətimizi nəzərə alın. Bizim uşaqlarımızı da sevindirin. Allah sevindir, Allah da sizi sevindirər, Allah da bizi sevindirsin, nə olar? Bizi gedirik oraya gəlirik, gedirik oraya gəlirik, bizi alladırlar, bizi alladırlar. Belə olmaz axı. Dekabr ayının 4-ü qəbulda olduq, Rövşən müəllimin qəbulunda. Dedi, gedin, martın sonunda Kürdəxanın açılışı olsun, mən sizi özüm söz verirəm ki, köçürdəcəm.
Bu yaxınlarda bir də getdi, dedi ki, Kürdəxanda orca yer yoxdur. Kürdəxanın açılışı həftənin 5-ci günü olub. 1-ci gün biz qəbula getmişik. 1-ci gün deyiblər ki, Kürdəxanda orca yer yoxdur, dolub. Bəs 42 min deyir, Azərbaycanda qaçqın var. Bu 42 min qaçqını mən yerləşdirməliyəm. Bəs biz bu torpağın, bu elin, bu obanın evladı, vətəndaşı deyilikmi? O 42 məcburi köçkünün siyasətində bizim adımız yoxdurmu?